Hər kəsə salam, mən Fərd Bəliyev və bugün sizlərin qarşısında çox möhtəşəm ötəsi bir video ilə qarşınızdayım. Bugün nə edəcəyik? Bugün planlarımızda bizim xüsusi görevlərimiz olacaq və görevlərlə də bərabər bütün kəpəzin pulla əlaqəli söhbətlərini kəsəcəyik. Hocam, bundan sonra kəpəz deməyəcək ki, ay qış, mənə pul lazımdır, mənim pulla bərabər problemlərim var. Bunların hamısını ödəyən Fərid Biznes qrupa təşəkkürlərimizi bildiririk. Qəqəş, bunun sağlığına gəncəlilərdən möhtəşəm bir like partlaması istəyirəm. Gəncəl olmasın, laf sizdən də istəyirəm qəqəş. Kəpəz Azərbaycan klubudur. İnşallah bundan sonra da pulla bərabər söhbətləri olmayacaq. Təbriklər Kəpəz. Millət, bizim... Millət, deməli, gəldik bura. Əvvəlcədən göstərim, Cega, Junior, Nəbiyev, Kıvrik, adını dayanmıram boyu üçün heç bax. İsa Kantariya var, yəni komandanız bildiyiniz bu şəkildə düzdüşlüdür. Bundan əlavə kadro mərkəzinə baxmaq mənfimizə ehtiyac yoxdur və ofisimizdə 1 milyard pul ayrılıbdır Fərd Biznes qrup tərəfindən Kəpəzə. Bununla qalmayıb, stadionlarını da yeniləmişik, stadionlarda möhtəşəm bir stadion abu havası var. İnşallah o izləyicilər gəlib oranı doldurar. Qalanlar da bu şəkildədir millət. Mən fikrimcə artıq keçək birinci sezon sentyabr ayına, bu transferlərin bitdiyi yerə. Belə göstərim, baxın bura. Temmuz, Ağustos, Eylülün 1-i bura gələcəyik. Transferlər 31-i bitir gördüyünüz kimi. Və millət, gəldik 1 sentyabra. Əla möhtəşəm ötəsi transferlər elədiyini ucu-ucundan gördüm. Amma baxaq görək nələr eləyiblər, indi ona baxacaq. Gəlirik buradan transferlərdən transferi keçmişinə gəlirik. Və oy, baxırıq. Hazırsınızsa baxırıq. Thomas Müller Kəpəzə gəlibdi 70 milyon abi. Pis də ölü, yaxşı Thomasın dəyəri 50 milyon idi, səhv eləmirəmsə 20 milyon dəlava veriblər. Sonradan kim alıblar? Abi bizim bildiyi klubu. Gravenberch alıblar. O 150 milyonu alıblar bu oyuncunu. 20 milyonluq oyuncudur. 20-30 milyonluq oyuncudur mən bilən. 150 niyə alıblar bilmirəm. Deyəsən sərbəst qalması var imiş. Qulaşı alıblar. Qulaşı 45 milyondur. Normal pul veriblər. Klayna zor pul veriblər 4 milyon. Koki 60 milyon verilibdi. Koki mən bildiyim qədər nə qədər güclü oyuncu deyil. Onu da baxaq bir dənə. Biografisi nətər baxırdıq. Hə, belə. Və Kulaşiyə baxın, 26 milyondur, 45 milyon veriblər. Abi Thomas Müller 63-dür, 70 veriblər. Thomas Cəhənnəm, Gravenberch 34-dür, 150 veriblər. Koke 60 milyon. Oy, Kostic 190 verib ala bu. Kostic 53-dür, 190 veriblər. Alfonso Davies 81-dür, 110 veriblər. Nəyəsə Cəhənnəm, Alfonso Davies-ə dəyər. Bamba 8 milyondur, 50 milyon veriblər. Campbell 17-dir, 29 veriblər. Abi bundan ağarıb. 26-da 33 veriblər bu indiyə. Arnautovic. Arnautovic nə zıbalı paralı, çox qozadır. Jeremy Doku, oy, gələcəyə yatırım elibdir Kəpəz. 12 milyonda. Dəyər buna abi, bir vaxtdan sonra uçur onsla. Adopo var, Adopo. Adopo da 450-dir, 20 milyon veriblər. Akerbi 17 veriblər, tamam bu qədər. Komandanın düzdüşünə baxım, yəqin özü də qrupdur, bəli qrupdur. Deməli, Arnautovic, Müller, Buendia, Koke, Campbell, Kostic, burada 61-lik oyuncu var, bunun yerinə adam varmı, yoxdur. Bamba, Gravenberch də zamanlərdədir. A, burada Adopo var, bunu qoymayıbdır, abi bunu qoyaq. Mustapitdə qalasın. Tamam. Belə oldu komandamız, bir miqdar pul saxlamalıdırlar maaş üçün mənim fikrimizə, bəli 24 milyonu saxlayıblar maaş üçün, 982 milyonu da xəşdiyiblər. Heç bir şey millət, artıq keçə şeyə, sezon sonunda keçək, görək nələr eləyir. Bu arada qaydaları mən demədim, qaydalar da budur ki, 100% konferans ligasından bir dənə Avropadan bir dənə kubok qazanmalıyıq, plusdakı Azərbaycan liqasını bir dəfə də olsun qazanmalıyıq, keçirik sezon sonuna. Millət, gəldik sezon sonuna. Sezon sonuna baxacam, baxaq görək necə olur. Kəpəz Azərbaycan kubokunu qazandı, bir dənə hədəfimiz tamam hocam, qəşək
Hədəfimiz tamamdır, ilk hədəfimiz, ikinci hədəfimiz Azərbaycan çempionu olmaqdır. Və Azərbaycan çempionu da tamam. Artıq Azərbaycan çempionu da olmuşuq. İkinci hədəfimiz də tamam. Üçüncü hədəfimiz isə Konferans Liqasını, Avropa Liqasını və ya Çempionlar Liqasını qazanmağımızdır. Qalatasaray qazanıbdı. Abi Neftçi 13 xalan birinci çıxıbdı. Sonradan da nəsə olubdu artıq. Kim uduzubdu Neftçi? PSV uduzubdu. PSV uduzubdu. Deməli millət, buranı həll elədik. 2 dənə uğurlu nəticəmiz var. Kəpəz artıq Azərbaycan çempionudur. Çox böyük bir tarixə malikdir Kəpəz və Azərbaycandakı o tarixinə qovuşa bilir. İndi isə Avropadakı hədəflərinə keçəcəm. Baxaq görə Avropadakı hədəflər necə keçir. Onun üçün keçək gələn sezona təzədən 1 milyar pul verəcəm. Bunlar o 1 milyar pulları təzədən görə kimləri almaq istəyirlər, kimlərə xərcləyirlər pullarını. Bax, inşallah əla olar. Və yenə 1 milyar büdcəmiz var və komandada ən əla şey odur ki, oyun avtomatik özü yenə oyunçularla müqaviləni bağlayır, sözləşməsi bitən oyunçularla bağlayır, amma mən özüm idarə edəndə unuduram. Alfonso Davies 86, Arnautovic 79, Kostic, Müller 85 olublar, Buendia 82 olubdu, Campbell 81, Koke 83-də qalıbdı. Komanda belə vəziyyəti orta babat bir şeydir. Doku 77, Gravenberg 81 olub. Möhtəşəm hocam, möhtəşəm. Hər bir şeyi ixtirasını Kəpəzə vermək üçün mən Kəpəz futbol klubundan ayrılıb. Təzədən 1 Eylülə gedim, 1 Sentyabra gedim. Baxaq görə kimləri transfer edir bu əfsanə klub. Onu da öyrənmək üçün tez 5 saniyə sizin üçün. Bir saat da mənim üçün ora getirdik. Yəni bir saat sözün gəlişi. Millət. Deməli bildiyiniz kimi gəlmişdi bura. Abi bunlar çox qəribə bir hal alıblar. Bir dəqiqə. Vlahovic gəlibdi. Vlahovic gəlib. Alı Vlahovic necə gəldi ya? Vlahovic necə anlaşılır? Fikir gəlibdi. Kamavinga görürəm abi. Kamavinga burada nə gəzir? Bir dəqiqə. Kunde gəlibdi. Abi inanılmaz transfer eləyib Kəpəz. Bir dəqiqə. Kunde Konate gəlibdi. Kunde hanı? Kunde Kunde yoxdur. Kunde nə qardı? Biz Kunde var idi axı burada. Hə, Kunde. Amma millət bunlar milli araya gediblər. Onun üçün çox belə gizgizənə görünür. Mən bilmirəm, bəlkə başqa transferlər də var. Saka gəlib, Bukayo Saka. Oy! Ortalıq qızışır. Kostic, Saka, Vlahovic, Fekir, Koke, Koke Gimereş, Kunde, Konate, Dalot. Alfonso Davies var idi, Gulaşi də qapıda durur. Abi, bunlar niyə yedək qapçı almayıblar? Yedək qapçı bildiyiniz kimi mənim ən sevdiyim şeydir və yedək qapçı almayıblar. Bura kimi qoyaq? Buendianı qoyaq, Kamavinganı bura qoyaq. Bura Musa Barov alıblar, qəşək, Campbell qoyaq. Campbell. Bambanı çıxardı abi, Bambanı da çox istəyirəm, qəşək oyuncu amma ki, o deyil. Akerbi bura qoyaq. Bir dən bunları sıralayım millət. Arnautovic, Klein. Belə. Belə millət. Möhtəcəm komandamız oldu. 2 sezonda inanılmaz transfer elədi. Bəs nə qədər bizim pulumuz qaldı maaşlar ödəməyimizə? Onlara baxacağam bir dənə. Onsuz özü eləyir hər şey. 90 milyonda pula saxlayıblar. 2 milyonluq maaş saxlayıblar. 2 milyon bütün qarın doyudurar səni bu komandanın. Tamam, belə. Millət. Keçirik sezon sonuna. İnanılmaz şəkildə Kəpəz ilərləyir. Prosta niyə mənfilərdədir abi bunlar? Mənfidir bu ikisi də. Biz deyəsən Konferans Liqasında ya da Avropadaydıq. Ona baxacam indi millət. Çempionlar Liqasına girdim. Burada varıq mı? Yox deyəsən. Varıq! Bavaria, Kəpəz, Benfica, Viktor Pulsen. Abi Viktor Pulsendən intiqamımızı ala biləcəyikmi? İnanılmaz bir şəkildə baxacaq hocam. Abi şey qrupudur. Barcelona olsaydı o qrup olurdu bu arada. Barcelona olsaydı o qrupdur. Bildiyiniz qrupda yəni. Keçirik millət sezon sonuna, baxa görə necə olur. Millət getdim, çay götürdüm, gəldim. Bir də gördüm ki, hocam nələr baş verib, nələr. Kəpəz nələr eləyir, Çempionlar Liqasında nələr eləyir və finalda kimləndir. Bax, final deyirəm abi, Kəpəz Çempionlar Liqasının finalındadır. Mən dedim, aha, bu komanda konferans qazanar, nə bilim, Avropa qazanar falan filan. Kəpəz yönetimi bilsiniz nə olubdur? Tərlan Əhmədov. Qadaş, Vlahovici it kimi işlədir, it kimi indi baxarsınız hər şeyə. Millət. Finalda Real Madridlə düşmüşük. Real Madridlə. Baxın, bir dənə bu komandaya bir dənə baxın. Modric, Vinicius, Martial, Valverde, Bellingham, Tchouameni, Bastoni, Rüdiger, Pembele, Mendy, Courtois.
Bizim komanda mesela Vlahovic, Kostić, Fekir, Saka, Gimereş, Koke, Kunde, Konate, Dalot, Davis ve Gulaşi de kapımızda. Millet, inanılmaz bir iş başarılıklar. İndi onları bir tane göstereyim. Puan durumu abi atla maç. Ya maç yap ya, maç hala yapmayın. Martial var en azından hücumlarında, biraz şanslıyız. Bak PSG'ni udumuşuq. PSG taraftarı değil millet ama PSG forması var üstünde bir dakika. Ben hoşladığım şey forma koleksiyonudur. Bütün formalar var da yani çoxu tanınmış klubların çoxunun forması var. Onun için de yani normal olarak karşılığında PSG fanatı değilim yani. Geldi bura. Kepes ikinci çıxdı gruptan. Bal varıyor üçüncü çıxdı gruptan. Oy. Oy. Bavaria çıxamayıbdı gruptan. Manchester City, Villarreal falan filan dersin keçdi bunu. Qabağımıza kim gelir? Çıxan kimi? Galatasaray uduzur PSG'ye. Ama sonra Kepes Manchester United uduzur. Onun ardından gelen Sevinç ile beraber çeyrek finalde Benfica ile üzləşirik ve sonda da PSG ile üzləşirik ve Real Madrid Villarreal 6-1 udur. Keçir Real Madrid oyuna. Allah'ın izniyle kazanırıq deyirəm. Bastım. 2-0 Kepes'le Çempionlar Ligası'nda inanılmaz bir iş görürük ve 2-0 2-0 kagaşım 2-0 Çempionlar Ligası Kepes'indi. Çok tez bir video oldu hocam, çok tez bir video oldu. 3 tane görevimizin 3'ünü de yerine getirdik. 1 Azerbaycan Kubokunu kaldırmak, 2 Çempionlar Ligası'ndan, 1 tane Avrupa olsun, Çempion olsun, Konferans Ligası olsun. Bir de en çok istediğim şey Azerbaycan çempionatında kazanmak idi abi. Bunun için eləmiş olduk. İndi millet, bu videodan əlaqəsiz olarak mən gedəcəm Ballon d'Or vaxtına və baxım görüm Kepes Ballon d'Or kazana bilir mi? Kepes ne edədi? Onlara bakacağız. Siz de bu əsnada videonu beğenə bilirsiniz. Beğenməmişsinizsə də çok üzülürüm hocam. Xahiş edirəm beğenin. Ve son olarak da yorum kısmına da abi bir şey yazmayı unutmayın. Keçek Ballon d'Or vaxtına göre. Arkadaş geldik bura. Demen neyin yazık. Vlahovic 90 rating olup da abi. Ve Vlahovic var mı ona bakacağım. Vlahovic'e bak abi. Vlahovic Kepes. Kepes abi siz görmürsünüz indi. Ben bir tane tez ekranı bağlayayım. Burada şey bağlayayım. Çünkü siz görmeyesiniz. Ben burada facecam'im var. Bir de abi bakın indi, bakın dikkatli bakın bura. Qırağa bakın qırağa. Vlahovic Kepes, Kepes'in formasıyla burada ne gezirsen aksan. Abi herkes birinin emrin PSG, bir Chelsea, bir Bavaria'dan katılıp. Ama Vlahovic gör hardan katılıp hocam. Hadi bismillah deyirik. Hadi bismillah deyirik. Tık Ballon d'Or yayınlanıbdır. Baxaq görək kim seçilir Ballon d'Or'un sahibi kimdir axı. Ve inanılmaz şekilde Kepes'den Ballon d'Or sahibi çıxır. Oy! Hocam 2 sezonda Ballon d'Or aldı Vlahovic. Oy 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 oy. Komandamız inanılmaz güclü oldu, kapçımız yoktu. Abi bu komandayla 10 sezon geçse yine de əla potensialımız olacak, mühteşem bir şey olacak. Bence daha da uzatmağın, videonu uzatmağın yeri yoktu. Kepes hayatımda gördüğüm en güclü komanda oldu. Qarabağla, Neftçiyle böyle oyunlar keçirmemiştim ve ilk oldu bu fada benim için. İnanılmazsan Kepes, inanılmazsan. İlet videomuz bu kadardı. İnanılmaz bir komanda oldu Kepes. İnanılmaz bir şey oldu hocam. Siz de böyle videolarda daha çok fikir yöneltmek size, fikir bildirmek istiyorsunuz, size zahmet olmaz. Comment bölmesinde gelerek videoda ne edek, ne etmeyek onları yazmağı unutmayın. Bu videoda defektimiz veya mühteşem bir video olduğunda yazmağı unutmayın ki ben de size göre öz səhvlerimi düzeliş edim, öz səhvlerimi düzeldim. Özünüzde çok çok yaxşı bakın, sağ olun, salamat kalın.